deyirəm, klassik musiqini dinlədikdən və bu gözəl rəqsi seyretdikdən sonra gəlin bir mahnı dinləyək. Həm də elə bir mahnı ki... Bax, Əkbər, burada deyəsən, sənin sözünü kəsməli olacaqam. Çünki hansı mahnını elan edəcəyini mən artıq əvvəlcədən bilirəm. Azad bir quşdum, yuvamdan uçdum, bir bağa düşdüm bu gənc yaşımda. Doğrudur, məsməsən mənim ürəyimi oxumusam. Sizləri deyə bilmərəm, amma mən bu mahnının həm sözlərini yazdığı, həm də musiqisini bəstədiyi Cəfər Cabbarlının bu mahnısını dinləyəndə hər zaman böyük qürur hissi keçirdirəm və mənə böyük zövq verir. Eh, bu mahnını kim sevmir ki? Elə isə icazə ver ürəyindən keçən ifaçının da adını deyim. Buyur. Vüsal Əliyev, Bakı Dədə Qorqud Liseyinin 9-cu sinif şagirdi. Müşahid edir liseyin instrumental ansamblı. Qarşılayın. Qonaqlarımızdan xəbərim var. Bir ora bax, gör Türkiyədən nə qədər qonaqlarımız var. Xoş gəlib, səfa gətiriblər. Məsələn, demək istəyirsən ki, bizim növbəti nömrəmiz Anadolu'dandır. Həm də necə nömrə, necə rəqs, necə deyərlər, 100 dəfə eşitməkdənsə, bircə dəfə görmək yaxşıdır. Beləliklə səhnəyə... Qafqaz İbtidai Məktəbinin rəqs qrupu gəlir.